Yenə haradayıq? Zəkalardayıq. Sağ olsun zəkaların uşaqları. İnşallah sabah səhər çıxırıq Füzuli, Horadis tərəfə. Allah şəhidlərimizə də rəhmət eləsin. Bax uşaqlar, görürsünüz hamısını gətirdik bura əskərlərə. Burada bizim əskərlərimiz, yaralı əskərlərimiz olan qospitalda. İndi gedib yaralı əskərlərimizlə də görüşəcəyik. Məktublar, uşaqlar məktublar yazdılar. Yaxşı. Bunları bir vaxta oxuyarsan, bura qoyuram. Hansı oynasın? Toğuz. Toğuzdan, oğulsan. Mən də Gürcistan orada. Lap yaxşı. Özünə müqayət ol. Yaxşı. Allah amanət ol. Göz qonağı. Şeydən qalan xatirələrdir. Əskərlikdən qalan xatirələrdir.